Neden sen and verdirip sildirilen şeyleri? Hamsı paylaş. Kim and verip? Sevinci değil sen. Hamsı paylaş. Sevinci değil sen. Sevinci olmak. Problem yok. Akşam tüstü pavlaki olmak için hazır. Ha, hamsın paylaş. Sonra. Sonra füsyo. Sevincin kışkırmağını değil sen orada. Onu da sen. Onu da kes bana akşam ama. Saat 10 tamam daha. Reallıktan da Sevincin hayç elediği ki onu paylaşma onu paylaşacağım. Sonra. Sonra tehdit burada Semiz ile Leman da öyle. Burada hamı var. Sonra. Pırçam İndi Leman'ın bir tane videosu var. Leman, Sevinci Leman. Leman, Sevinci. Onu akşam sağ onu hazıra. Sonra. Nece? Çifti onu buna denen. Ne olacaksın mesela? Mene ne diyorsun ona denen? Ona denen, ona. Buna, buna. Ona denen. Bir de mikrofon Allah. Böyle. Hayş ile Leman Hanım mikrofonu verebilirsiniz. Burada demek oyunu mən demişim ki düzgün aparaq ama psixoloji baskıları mən artıq üzə dözə bilmirəm. Çünki niyə? Çünki mən də bir dəqiqə. Çünki mən dözə bilmirəm. Üzə mən üzə bədənim götürmür, psixologiyam götürmür və mən artıq üzə yəni mən dünənləri Allah şahiddir ki mən heç nə yeməmişəm. Bircə dəvə bir dənə ağzıma bir dənə gecə yediyim yeməyin üstündən başqa heç nə. Tüstü paba gələndə də ki, tüstü pabda biz nədənsə söhbət edirdik. Qırağdan məni çəkdi kameraman. Mən ona dedim ki, mən orada artıq heç nə danışmırdım. Lazım olsa onu verərlər efirə. Mən orada niyə səsimi yüksəltdim? Dedim ki, mənim haqqımda, mənim şəxsi həyatım haqqında heç yerdə heç kim heç nə danışmasın.